Samux rayonu Çoban Abdallı kənd Həsən bəy Zərdabi tam orta məktəbin direktoru Kərim Varzı Eldaroğlu. Bugün Azərbaycan müəllimlərinin 16-cı qurultayında iştirakımdan çox böyük fəxr duyuram. Çünki bugünkü qurultayın digərlərindən tam fərqi ondan ibarətdir ki, suveren Azərbaycanın işğaldan azad olmuş rayonlarından gələn müəllimlərin iştirakı bizi çox qürurlandırdı. Düşünürəm ki, 16-cı qurultayın digərlərindən başqa fərqləri də vardır. Çünki bu qurultay həm də Azərbaycanın ümumili lideri Heydər Əliyevin 100 illik yubileyinə təsadüf etməkdədir. Bu da biz gənclər üçün çox fəxarət hissi duyuruq. Bugün plenar iclasdan sonra biz panel müzakirələrində iştirak elədik. Bizim iştirak elədiyimiz panel müzakirəsi peşə təhsili və gələcək bacarıqlarla bağlı idi. Düşünürəm ki, bu müzakirələrin bizim üçün faydası daha çox olacaq. Çünki Samux rayonu Çoban Abdallı kənd tam orta məktəbində peşə təmayüllü siniflər açılmışdır. Bu da qısa müddətli vədədə şagirdlərin peşə bacarıqlarına yiyələnməsi və əmək bazarında rəqabət aparması baxımından çox faydalıdır. Müasir dövr onu tələb edir ki, təhsil daha qısa müddətdə almaq və peşə bazarında daha çox rəqabətə davamlıq gətirməkdən ibarətdir. Bu baxımdan peşə təmayüllü siniflərin qısa müddətdə bacarıqlar əldə etməsi daha faydalı olacağına inanıram. Eləcə də müzakirələrdən əldə etdiyimiz yeni bilik və bacarıqlar öz regionumuzda, yəni Gəncə Daşkəsən Regional Təhsil İdarəsi daxilində ayrı-ayrı treninglərin təminlərini keçmək üçün bir şans imkan yaradacaq ki, biz də region müəllimləri bu haqda təlimatlandıracaq. Diqqətinizə görə sağ olun.